Hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Abşeron rayonu Masazır qəsəbəsində 6 saylı məktəbin tam yaxınlığında 3 sot torpaq sahəsində inşa olunmuş gözəl bir həyət evimizi təqdim edəcəyəm. Dəyərli izləyicilər, qeyd edirəm ki, evin tikintisi, təmir, tam şəxsi istifadə üçün nəzərdə tutulub. Gördüyünüz kimi, baxın, belə bir geniş həyət yanı hissəsi var. Həyətə rahat şəkildə avtomobillər daxil ola bilər və həyət evinə məxsus olan gördüyünüz kimi ağaclar əkilib. Belə bir gözəl xarici görünüşü var. Deməli, həyətdə və burada kiçik bir əl damçısı da mövcuddur. Gördüyünüz kimi bax belə bir kombi otağıdır və evimizin yan hissəsə keçid etmək mümkündür. Yerləşmə yeri 6 saylı məktəbin tam yaxınlığında, əla bir ərazidədir. Bax, burada belə bir yenə də ağaclı və yurdudur. Deməli, yan hissəsindən tam olaraq arxa hissəsə keçid etmək mümkündür. Buradan tam keçiddir, arxasına fırlanmaq olur belə bir arxa hissəsidir. Qeyd edirəm ki, evimiz tam şəxsi istifadə üçün nəzərdə tutulub. Ba, burada Mədə, Körüksün, bax burada alt hissəsi zəhmətsidir. Məhz daxil orqeben tərəfinə görək bir hissəsidir. Belə bir gözə, səy gələcək hissəsidir, dəyərliz deyicə. Dəyəl. Qeyd edirəm ki, evimiz tam şəxsi yaşanma məqsədi ilə inşa olunmuş bir evdir. Bu hissədə girişdə şkafın yeridir. Bax belə bir, bir xol hissəsidir. Geniş bir dəhlizi var. Evdə aparılan təmir işləri hamısı yüksək səviyyədədir. Dedim ki, bir daha da, yəni ev tam şəxsi istifadə üçün nəzərdə tutulub. Belə bir qonaq otağıdır. Gördüyünüz kimi, forumda belə bir qonaq otağı da dəyərliz izləyicilərimiz. Bu hissədə belə bir yataq otağıdır. Ölçüləri çox genişdir və bu otağın həyətinə baxan pəncərəsi vaistrik batareyələ qoyulub, döşəməsi laminatdır. Evdə, yəni bütün işdə hamısı keyfiyyətlə aparılıb. Evet, deməli, yəni, dəhliz hissəsinə qayıdırıb, dəhlizdə nəzərə olaraq qaxloğu yataq otağına. Belə bir, bir yataq otağıdır. Burda bir rese table şaqıdır, tam hazır vəziyyətdə. Kin aksesuarları quraşdırılıb. Tamam, fon sisteminə qədər var. Bu hissədə belə bir iş otağıdır. Bun bir belə bir iş otağı da dəyərlə izləyəcəyimiz. Burda isə mətbəxdir. Baxın, belə bir səliqəli mətbəxi var. Mətbəx mebeli evin içərisində qalacaq və yerdə qalan əşyalar isə götürülür. Mətbəx mebeli qalacaq. Dəyərlə izləyəcəyimiz evimiz ümumilikdə 3 otaqda inşa olunub, kupçalıdır. Qiymətlik 105.000 manat təklif olunur. İzlədiyin üçün təşəkkürlər.